Zərdab şəhər sakini Nazim Eyvazov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək 23 aprel tarixində Zərdab şəhəri Zərdabı küçəsində otlayan dəyəri 120 manat olan bir baş quzunun naməlum şəxs və şəxslər tərəfindən oğurlandığını bildirib. Bundan başqa rayon sakini Vidadi Muradov Zərdab rayon polis şöbəsinə ərizə ilə müraciət edərək 24 aprel tarixində nəzarətdə ona tapşırılan Akif İbrahimova məxsus şəhərin Zərdabı küçəsi ev 4 ünvanında yerləşən evə baxarkən evin zirzəmisinin taxta qapısının kilidinin qırıldığını, orada olan bir ədəd peyk antenası aparatı, bir ədəd tostoran və bir ədəd nərdin naməlum şəxs və şəxslər tərəfindən oğurlandığını bildirib. Həmçinin keçirilmiş tədbirlər nəticəsində müəyyən olmuş ki, Rüfət mənzilində bundan başqa Zərdab şəhəri 20 yanvar küçəsi ev 5 ünvanında yaşayan İsmailov Eldən İsmailoğluna məxsus 3 ədəd elektrik tənzimləyicisini, bir ədəd su daşını, bir ədəd peyk antenası aparatını, bir ədəd sərinkeşi və bir ədəd balıq tulovunu və Zərdab şəhəri 20 yanvar küçəsi ev ünvanında yaşayan Əsədov Elşad Seyidoğluna məxsus bir ədəd samavarı oğurlanmışdı. Oğurlanmış əşyalar tərəmsindən maddi sübut kimi aşkar edilərək götürülmüşdü. Hər iki şəxs Rüfət Mənsimli və Ədalət Məhəmmədli şübhəli şəxs qismində tutularaq istintaqa təhvil verilib. İmkan olmadığına görə. Bizim peşmansızlık var. Ama hemen pulsuz ultimatından oldu da. Hani şey, imkansızlıktan insanlar isyan atır. Hemen doğru öyle. Bizim peşmansızlık var ama hemen vakti bir şey yaşamıyor burada. Şeytan insanın başı. Kaptır. Pozuluk böyle. Hemen adamlardan bir şey istiyorsan mı? Bəli, yəni, 5 min. Öldü, apardıq. Sonra bir dənə ev var idi, abara çıxdıq, imkansızlıqdan ciddi yola ciddi. Oradan da evdən xırda eşyalar, mənşid eşyalar götürdük. Nə var dedirdi sən bu oğulu? Şeytan mən. Şeytan nə var sən? Şeytan sən dedirdi doğru qədər, hə? Yəni, insanla danışdığımı bilmirəm şeytan, amma yoldan çıxartmam bilirəm. Nətər çıxardı yoldan? Bəli, bəli. Gəlib düşürsən burada, hə? Evet. Cavanlara, indiki cavanlara sözün nədir? İndiki cavanlara sözüm oldu ki, geçsinlər, işləsinlər, işləmirlərsə də oğurluq eləməsin. Əlindən peşmansan mı? Bəli. Üzür istəyə bilərsən, o evinə girdiyin adamlardır. Buyur. Üzür istəyirəm, sizinlə özəcə edin. Faktla bağlı araşdırma aparılır. Cəbir Məmmədov, Rəşid Rəsul, Aysman Səlimov, Səs TV, Zərdab.